Selam hörmətli kanal izleyicilerimiz, kanalımıza hoş gelmişsiniz. Kanalımızı izlemeyi ve bize abone olmayı unutmayın. Sabunçu rayonu Mühəmmədli qəsəbəsində yerleşen iki sot torpa sahəsində HTV saçıya çıxıb. Gördüyünüz kimi təmirlidir, göz oxşayan zövqlə tikilmişdir. Tikinti zamanı bahalı materiallardan istifadə olunub. Evin qiyməti 60.000 azendir, sənədləri çıxarışdır, qaydasındadır. Gül üçün yer qoyulub gördüyünüz kimi. Ətrafı tam sizə göstərim. Keçirik evin içərisinə. Çox gözəl tikilib. Həyəti tam sizə göstərim. Bu evin həyəti və ətrafıdır. Daxil oluq evin içərisinə. Bu evin içərisidir. 3 otaqdan ibarətdir. 100 kvadrat metrdir. Yataq otağı. Ən böyük otaq. Budur yataq otağı. Keçirik evin zalına. Bu evin zalıdır. Sənzəl evin içərisində yerləşir. Quraşdırılıb. İştək vəziyyətdədir. Keçirik evin mətbəxinə. Mətbəxi genişdir. Kafeləri vurulub. Tam təmirlidir. Qiyməti münasibdir. Realca indirim olunacaqdır. Təcili satılır. Kanalımızı izləməyi və bizi abunə olmağı unutmayın. Təşəkkür edirəm öncədən sizə. Çox sağ olun, buyurun, izləyin.